Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Real televiziyasının efirində redaktor verilişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafayeva. Qonağım isə Hədəf Liseyinin direktoru, filologiya üzrə fəlsəfə doktoru Şəmil Sadiqdir. Biz bugün dərsliklərdəki problemlər və həll yollarından danışacağıq. Şəmil müəllim, salamlayıram sizi, xoş gəlmişsiniz. Xoş gördük, mən də sizi tamaşaçılarımı salamlayıram. Artıq dərslər başladığına görə düşünürəm ki, haqqında danışacağımız mövzu da aktuallaşır. Bugün orta məktəblərdə tədris edilən dərsliklər barədə nə deyə bilərsiniz? Onların vəziyyəti sizi qane eləyir mi? Təşəkkürlər. İlk olaraq Real TV-yə belə xoşuma gəldiyini vurğulayım ki, redaktor adında bir veriliş var. Yəni bu çox önəmlidir və dilçiliyin qaydalarını, ümumiyyətlə, nizam-intizamını qorumaq adına maarifləndirmək bu önəmlidir. Minnətdaram. Gələk dərsliklərimizin durumuna. Bizdə nədənsə hər bir mövzuda hər kəs hər şeyi orta məktəbdə axtarır. Birinci dərsliklərimizdən qabaq, orta məktəbdəki dərsliklər, bilirsiniz, orta məktəb elm ocağı deyil də, indi Elm Təhsil Nazirliyi adı dəyişdirildi. Orta məktəb vətəndaş insan yetişdirən bir məkandır. Orta məktəbdə yazılan dərsliklər, yəni bütün fənlər üzrə deyə bilərəm, nə olur? Elmin əsas bazası üzərində qurulur. Yəni, fizikası, riyaziyyatısı, kimyası olduğu kimi dildə, dilçilik dərslərimizdə adətən elmi proseslərin üzərindən orta məktəbə gətirilir. Bu baxımdan, orta məktəbdəki dərsliklərimizin durumundan razı olmaq üçün dilçilik elmimizin durumundan razıyıq, yoxsa yox, sualından başlamalıyıq. Həmən dilçilik elmimizin, ümumiyyətlə, dilçiliyin operativliyinin durumundan razı deyiləm. Hətta bir 5-6 il bundan qabaq idi, bir məqalədə yazmışdım ki, dilçilik elmimiz dildən geri qalır. Bu əslində təbii prosesdir. Dil inkişaf eləyir, dilçilik onun ardınca gəlir. Amma dilçilik institutu, deyək var, akademiyanın nəzdində, dil qurumu bizdə tam olaraq rəsmi belə bir qurum yoxdur, amma olması vacib məsələlərdən biridir ki, dilin baza prinsiplərini formalaşdıran, əsasını, təməl prinsiplərini qoyan bir böyük qurum olmalıdır və hər kəs də ora baxmalıdır. Ondan sonra da dərsliklərə gəlməlidirlər. Amma təəssüf olsun ki, biz dərsliklərdə eləyirik, yeniliklər eləyirik, dəyişikliklər eləyirik, müasir tələblərlə ayaqlaşdırılmağa çalışır dərsliklər, amma ümumilikdə elmi əsaslarından tam istədiyimizi görə bilmirik. Mənə görə Azərbaycan dili dərsliklərinin yanaşması, ümumi prinsipi, məzmun xəttindən mən razıyam. Nə mənada? Yəni mənim düşüncəmə görə. Biz orta məktəbdə qramatika, nəzəriyyə, dilçilik dərslərini öyrətməməliyik. Biz orta məktəbdə Azərbaycan dilini normal, doğru, düzgün, dəqiq, ifadəli, danışa bilən insan yetişdirməliyik. Bunun üçün qramatikadan çox dilin önəmli, dil öyrətmək çalışmalıyıq. Düzdür, biz ikinci dil öyrətmirik, ana dil öyrədirik. Başa düşürəm, yəni ana dil öyrətməklə digər bir dil öyrətmək arasında fərqlər var. Bu baxımdan bizim son dövrlər, ümumiyyətlə, Sovet dövründən də başlanan məsələlərdə dərsliklərimizdə daha çox dilçilik qaydaları ağırlıqlı olub. Əsas nəzəriyyələr üstünlük təşkil edib. Dili üzərində mətinlər, nə bilim, şeirlər, ümumiyyətlə, digər prinsipi əsasını formalaşmaqda çətin çəkilir. Mən bugünkü dərsliklərin yanaşmasını bəyənirəm. Niyə? Dilçilik ağırlıqlı deyil, dil ağırlıqlıdır. Yəni, danışıq dili ağırlıqlıdır və bu normaldır. Buna da etiraf edək ki, müəllimlərimizin ciddi etirazı baş verir. Çünki indiyə qədər ənənələşmiş, daşlaşmış, klassik bir metod var. Orada qramatik qaydaları az görəndə, dil bilgilərini az görəndə hamı narahat olur ki, dil əldən getdi. Əslində, bu deyil dil. Dil cəmiyyətdə, məişətdə, bugün sizin bizimlə danışdığımız bunu çatdırmalıq. Bu daha praktik metod. Daha praktikdir. Yəni, siz mənə bu dəqiqə söhbət, sual versəz ki, nə bilim, fonetika ilə bağlı, leksikologiya ilə bağlı, morfologiya ilə bağlı, qramatik dilçilik elmi əsasında danışmırıq ki, hal-hazırda biz istəyirik ki, biz vətəndaşımız cəmiyyətdə normal, düzgün danışa bilsin. Təmiz danışsın. Bu baxımdan biraz belə müəllimlərimizin, ümumiyyətlə, bəzən cəmiyyətin də narazılığı var. Yəni, lüğətlərdən başlayır. Vahid, doğru, düzgün, hər kəsin etimad eləyəcəyi, göstərəcəyi lüğət hələ də yoxdur. Orfografiya, leksikologiya, izahlı lüğət, vurğu lüğəti, terminologiya lüğəti, yenə hansısa bir nəşriyyat, yenə hansısa bir hərə də öz yanaşmasını qoyur ortalığa. Şəmil müəllim, bugün sosial şəbəkədə, müxtəlif platformalarda dərsliklərdə olan bəzi şeirlər, bəzi səhvlər çox müzakirə olunur. Yəqin ki, siz də müşahidə edirsiniz. Bunlar mifti yoxsa həqiqətən belə hallar, belə hadisələr yaşanır? Valla, mif deyil. O deyənməsə deyə üstü çıxmaz məsələsi var. Müəyyən mənada dərslik yazanlarımızın da xətası var. Sözsüz ki, dərslik yoxlayanlarımızın da xətası var və yaxud da çox ciddi araşdırılmalar olmur.
Bir növ elə bil ki, bilmirəm, mən kimisə müdafiə eləmək kimi sıxmasın, sanki ədəbiyyat, ümumi mədəniyyəti ilə müəlliflər arasında əlaqələr itib. Məsələn, əvvəlki dövr dərslikləri hazırlananda, yazılanda və yaxud da nə bilim, şeir yazanlar, şairlər və yaxud da hekayə müəllifləri, roman müəllifləri bir növ qeyri-rəsmi xalq tərəfindən təsdiqlənirdi. Qəbul olunurdu və hər kəs də ona heç kəs etiraz eləmirdi. Amma indi insanlarda da belə bir məsələ var ki, təsdiqlənməmiş, yəni bu artıq gərək şablonlaşsın, cəmiyyət onu qəbul eləsin. Şablonlaşmamış bir mətni, bir şeiri ora salanda, mən demirəm, o yaxşıdır və yaxud da pistir. İlk baxışdan reaksiya bu olur ki, bu niyə, niyə bunu salırlar, filancasın filan şeiri var, filancasın filan mətni var, həm şeirin şeirlərin üzərində gedilməyəcək. Amma bəzən hətta oradan da dərsliklərimizdə dil üslub xüsusiyyətləri yerində olmayan gülüş doğuran nümunələr olur. Bəli, hə, o tip nümunələr var və burada müəlliflər gəlir müəllif komissiyası işləsin və ciddi şəkildə müzakirələr aparsın ki, hansısa bir mətni salanda bunun reaksiyası nə olacaq və yaxud da biz bəzən də dərsliyə müəllif salanda belə olur da, o problemi mən özüm də dərslik müəllifi olduğum üçün təqribən söhbətdə çox yaxşı başa düşürəm, hər iki tərəfi çox yaxşı başa düşürəm. Sən tutaq ki, bir nümunə vermək istəyirsən, bir bədii məcaz vermək istəyirsən, o məcazı axtarırsan, tapa bilmirsən. Amma bir şeirdə tapırsan, sənin məqsədin o məcazı, nə bilim, təşbihi və yaxud da epiteti ifadə eləməkdir. Məhz ona görə o şeiri salırsan, sənin təfəkküründə bu hissəyə görə. Amma digər hissələri, düz demişsən, ya gülünc doğurur, ya qəbul olunmur və başlayır toquşma, etiraz, narazılıq yaratmağa. Ümumiyyətlə, bugün satışda müxtəlif müəlliflərin dərslikləri var. Onlar da müxtəlif keyfiyyətə malikdir, tələblərə müxtəlif cür cavab verirlər. Yəqin ki, siz bizdən daha yaxşı müşahidə edirsiniz bu halı. Maraqlı olan odur ki, konkret bir ənənə üzərində qurulmalıdır dərsliklərin sxemi, yoxsa necə düşünürsünüz? Gəlin, buna biraz açıqlama gətirək. Bir var dərslik, ki dərslik dövlət tərəfindən, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi tərəfindən təsdiqlənmiş, qrif verilmiş, orta məktəblər və ya ali məktəblərdə istifadə olunacaq bir termindir. Yəni, dərslik anlayışı budur. Bu, məsələn, mən dururum, kitab yazım, adını qoyum, dərslik ola bilməz, çünki mümkün deyil, çünki qanunlar buna icazə vermir. Sonra gəlir metodik vəsait, bu da yenə bu termin olaraq təsdiqlənməli və qəbul olunmalıdır. Və yaxud da dərs vəsaiti anlayışı. Bir də var vəsait, əlavə vəsaitlər. Bugün mağazalarda nəşriyyatların çap elədiyi kitablar hamısı əlavə vəsaitdir. Məsələn, əlimdə tutduğum düzgün yazaq. Rafiq müəllimin, Altun nəşriyyatının rəhbəri Rafiq müəllimin yazdırdığı orfoqrafiya, punktuasiya və nə ilə isə bağlı olan bir vəsaitdir, əlavə vəsaitdir. Bu, müəllimlərə, jurnalistlərə istifadə olunacaq məsələdir. Amma tutaq ki, mənim də müəllif, həm müəllif olduğum Azərbaycan dili dərsliyimiz, hə, bu dərs vəsaiti olaraq qrif alınıb Azərbaycan Respublikası. Kimlər üçün nəzərdə tutulub? Hə, bu orta məktəb və ali məktəb, orta məktəb şagirdləri, ali məktəb tələbələri və müəllimlər üçün. Sinif fərqi yoxdur. Sinif fərqi yoxdur, yəni 5-11-ci sinifdə dilçiliyin bütün ümumi ifadə eləyən məsələdir. Hə, ona görə hər mağazada olan kitabı dərsliklər bərbaddır deyib efirə çıxartmaq da yanlışdır. Çünki bəzən cəmiyyətimiz də bunu bilmir. Kimsə götürüb məktəbə qədər bir kitab yazıb, orada yanlış bir xətası var, durur. Yəni təhsil nazirliyi hara baxır, bu kitab niyə yazılır? Çünki təhsil nazirliyinin təsdiq elədiyi, qrif verdiyi kitab başqa bir yerdədir. Onun xətası, problemi onun olmalıdır. Bu birinin indi açıq bazarda deyə hər kəs kitab yaza bilir. Heç kim etiraz eləmir ki, yəni dili, dilçiliyi bilən və ya bu sahədə çalışan adam kitabı yazıb cəmiyyətə təqdim eləyə bilər və orada da çıxan problemlər daha çox olur və düşür ümumilikdə dərsliklərin üzərinə. Amma biz konkret orta məktəblə dərsliklərlə danışsaq artıq başqa mövzudur. Ümumiyyətlə, bu haqqında danışdığınız dərsliklərin tədrisə yararlılığı necə təsdiqlənir? Dövlət dərsliklərinin dövlətin sifarişi ilə, təhsil, elm və təhsil nazirinin sifarişi ilə nəşriyyatlara verilir və yaxud da müəlliflərə verilir. İndi biraz sistemi dəyişirlər. Müəllif dərsliyi yazır, sonra onu monitoring qrupu var, nazirliyə göndərir. Nazirlik onu monitoring eləyir, öz tələblərini qoyur, problemləri göstərir. Düzəlişlərini təqdim edir və dərsdən dəyişilir. Bu, dövlət dərsliyi bir neçə mərhələdə nəzarətdən keçən dərsliyidir. Yalnız burada müəllifi günahlandırmaq da düzgün deyil. Çünki müəllif kitabı yazıb, kitabın sonunda təsdiqini monitoring qrupu var, komissiya var ki, təsdiq eləməlidir. Problem görəndə geri qaytarır. Əvvəllər tender idi. Məsələn, 5 nəfər bir dərslik yazırdı, biri keçirdi. İndi ümid edirəm ki, obyektiv olur, amma bir zamanlar o obyektivlik yox idi, tanış, tunuş, həmşət kimi ənənəvi prinsiplərdən keçirdi dərsliklər ki, xətalar da onda olmuş olurdu. Amma bu vəsaitlərin, əlavə vəsaitlərin də faydası çoxdur.
Yəni, nə mənədə faydası çoxdur? Hər şeyi, bütün mövzuları, bütün bir dəstək sıxışdırmaq olmaz. Dəstəyin prinsipləri var. Orada tutaq ki, nə bilim, duruş ərlərindən danışılır, duruş ərlərinin adı çəkilir, 5-6 nominəsi verilir hərəsində. Amma bu duruş ərlərinin bir vergül üzərindən cəmaat dissertasiya yazır, monografiya yazır. İndi bunun hamısını dəstək salmaq mümkün deyil ki. Çox oxumanın ziyanı yoxdur bir sözü. Hamısını dəstək salmaq mümkün deyil. Ona görə əlavə vəsaitlərində işi odur ki, dəstəkdə olmayan, yerləşdirilməsi mümkün olmayan və yaxud da çətinlik yaradan mövzuları əlavə vəsaitlərə toplub cəmiyyətə, nə bilim, oxuculara təqdim edir ki, onu da yəni müqayisəli araşdırmalı oxumanı öyrənməliyik biz. Yəni bir fikir oxuyuram bu kitabdan, düzdür, dərsi artıq ehkam olmalıdır. Dərsi müzakirə olunmamalıdır. Məktəb dərsi laboratoriya deyil. Mənim ağlıma bu elmi bilik gəldi, yenilik gəldi, götürüm salım bura. Nə qədər vaxtdan bir dəyişiklik edilə bilər? Səhv eləmirəmsə, indi 5 ildən bir dəyişilir dərsliklər. Lüğətlər də təqribən 4-5 ildən bir dəyişilir. 5 ildən bir dildə normaldır, dilçilikdə normaldır. Amma bugün o qədər sürətlə dil inkişaf edir ki, yeni sözlər yaranır, yeni texnologiyalar çıxır. Məsələn, uşaqlar o texnologiyadan o sözləri istifadə edir, amma dərslikdə o sözlər olmur. Dərslik müəllifi də dərslik o sözü salmaq üçün sticker sözünü tutaq ki, deyək də, nə bilim, yapışqan və yaxud da digər mövzuda. Bu söz artıq leksikonda var, cəmiyyət və istifadə edir. Artıq mən yenə təşrif edirəm, ən azından ayda bir dəfə, iki aydan bir dəfə bir broşur çap olunmalıdır. Yeni sözlər, türk dil qurumu elə eləyir. Məsələn, həmişə misal çəkirik, selfie sözü çıxdı, türk dil qurumu tez bir iki həftə içərisində, bir ay içərisində qərar verdi ki, bu bizdə olacaq öz seçim, xalq da qəbul elədi, belə götürdü. Yəni, uzun müddət lüğəti gözləməyək. Hədə biz gözləyirik də, bu söz var, mən bunu yazıram, deyilə lüğətdə yoxdur. Şimdi, lüğət çap olunub 5 il bundan qabaq, misal üçün, bəlkə təzə lüğətdə olacaq, amma mən bu sözü istifadə edirəm, dilimə keçib və ata da bilmirəm. O baxımdan məncə operativ olmalıdır, operativ dil mərkəzi, belə bir təşrifim var, operativ dil mərkəzi olsun. O zaman yeniliklər testdə çıxarsa, bu işin sahibləri də onu izləyə bilər, hər il dəstəkdə dəyişdirilə bilər, hər il yenilənə bilər və yenilənmək də məcburiyyətindədir. Sonra mən burada dərsliyi işləyincə hər il yeniləyirik. Dövlət İmtihan Mərkəzi testlərə, daha çox abituriyentlərə yönəlikdir. Nəsə alıb, test salırıq, lüğətdə dəyişildi, test salırıq, çünki kitab biznes amaçlıdır. Və hər kəs faydalanacaqsa, ona lazım olanı verməliyəm. İnanın, 3 il üstündə işləməsək, 3 il ardada işləməsək, kitab siyahdan çıxacaq və lazımsız bir kitaba çevriləcək. Ona görə hər il ən azından bir təbə kitabın üstündə dəyişilmək və yenilənməyə ehtiyac var. Bu baxımdan, operativ dil mərkəzi olsa, məncə dəstlik yazan müəlliflərə də, jurnalistlərə də, redaktorlara da xeyli faydası ola bilər ki, hər dəfə elan olsun, rəsmi şəkildə sizin veriliş var, bəlkə siz qaldırasınız. Ayda bir dəfə yeni sözlər təsdiqlənsin və desin ki, bundan sonra bu sözlər belə yazılacaq və yaxud da bu cümlə belə oxunacaq və s. Şəmil müəllim, Dövlət İmtihan Mərkəzindən söz düşmüşkən, bugün dərsliklərə qoyulan tələblərlə, testlərə qoyulan tələblər eynidirmi? Yəni, bir-birindən uzlaşırmı hər ikisinin təqdim etdiyi tələblər? Hə, biraz orada problem var. Doğrudan fərqlər var və abituriyentlərin və bəlkə də repetitorluğun inkişafında o fərqlərdir, yaradır. Çünki dərslikdə yoxdur deməyək, dərslikdə elə bir gizli formada olur ki, elə bir fərqli formada olur ki, sonra onu tədris edən müəllim görmür, diqqətdən yayınmır, amma testologiyada artıq başqa cür istifadə olunur və uşaq məcbur olur ki, əlavə dəstəyə ehtiyac olsun ki, diqqətdən qaçan məsələlər çatdırılsın. Bundan başqa da, məsələn, biz 2006-cı ildən kurikulum layihə olaraq başlamışdı, artıq indi bütün 11-ci siniflərin dərslikləri də belə kurikulum əsasında yazıldı. Kurikulumun da ana xəttində nə idi? Təfəkkür yönümlü məktəb, məntiqi yönümlü məktəb, zəka yönümlü məktəb, biz vətəndaş yetişdiririk. Bir məhlum sinifdə insan yetişdirir, yaxşı nitq olsun, danışsın, fikrini ifadə eləsin, inanındırma qabiliyyəti olsun və s. və s. və s. Bunu sinifdə əyləncəli şəkildə öyrətməyə çalışırıq. Gəlir 11-ci sinifə gedir imtihana, yenə məndən qramatik bilgilər, ağırlıqlı dərs soruşulur. Axı, valideyn və yaxud da müəllim də deyir, axı, mənim dərsliyimdə, ay müəllif, sən yazmışsan ki, burada oyun keçir, crossword keçir, nə bilim, səhnəcik qur, nəsə də debat yarad, filan yarad. Amma mən gedirəm, məndə buraxılışda son nəticədə başqa şey soruşurlar. Və o zaman başlayır nəzəriyyə əsaslı mövzuların. Düzdür, Dövlət İmtihan Mərkəzində son neçə illərdə artıq mətin üzərində testlərə başlayıb, daha çox dedim, təfəkkür yönümlü testlərin salınmasına keçirilib. Amma yenə də qənaət bəxş deyil. Çünki qramatika yüklülüyü ağırdır. Və elə, mən bir qazaqlı şagirdim var idi, o vaxt hazırlığa gəlirdi. Gəldi, müəllim, siz bu qazıb bu sözlə hardan tapı çıxardırsınız ki, biz əziyyət çəkirik.
İndi mən də deyirəm ki, mən qazıb-qazıb çıxatmıram. Ora düşür və məcburən mən də bunu sizə öyrədim deyə o sualları vermiş oluram. İndi bəzən sual yazan, test yazan, bunker müəllim, repetitor müəllim və s. bir əzələ nümayiş elətdirmək üçün elə çətin sözlər tapıb salırlar üçün testdə. Uzaqlaşmaq sözünü tutaq ki, nə bilim, kök və tərkibinə görə təhlil. İndi yoxdan əvvəllər verirdilər. Bunu, bir müəllim araşdırandan sonra baxır ki, sən demə bunun kökü qucuymuş. Sən demə lüğətimizdə qucmaq feili var. Qucmaqdan qucaq, qucaqdan qucaqla belə-belə yaranıbdır. Uşaq bu qədər biləcək səviyyədə deyil də. Burada dilin qaydalarını bilirsə, danışa bilirsə, fikrini ifadə edə bilirsə, oxuyub anlaya bilirsə, məsələ bitmişdir. Məqsəd öyrətmək olmalıdır, çətinə salmaq deyil. Məncə oxuyub anlama üzərində daha çox testlər, daha çox suallar formalaşsa, bir növ vaxt məktəb ilə demin proqramı da, proqram eynidir. O da yazır isim, bu da yazır isim. Amma bu ismi başqa cür öyrədir dərslik. Dediyim kimi, yəni yanaşma tərzi, elm üzərindən yox. Amma testologiyada daha çox elm üzərinə söykənir repetitor müəllimlərimiz. Amma son bir neçə ildə bunun üzərində dəyişiklik gedir və ümid edirəm, zaman-zaman ayaqlaşacaq. Vahid bir ortaq proqram, vahid bir ortaq test imtihanı çıxacaq ortalığa. Şəmil müəllim, siz həm Hədəf Liseyinin direktorusunuz, həm də Azərbaycan Nəşriyyatlar Assosiasiyasının sədri. Hər iki tərəfin nümayəndəsisiniz, belə deyək. Bu dərsliklərə nəzarət mexanizmi necə tərtib olunur? Ümumiyyətlə, belə bir mexanizm varmı? Bura müəllimlərin və valideynlərin müdaxiləsi mümkündür mü? Müdaxiləsi mümkün deyil. Yəni, niyə müdaxilə eləsin? Müdaxilə sözü bir az mənfi assosiasiyadır. Müdaxilə ola bilməz. Amma narazılıqlar olur zaman-zaman. Gəlin, etiraf eləyək ki, valideynlərin narazılığı da yəni, tam rəhsən narazılıq, elmi narazılıq deyil. Belə deyək, obyektiv narazılıq deyil də. Hər şey öz təfəkküründə, yanaşmasına görədir. Nə oldu bizim vaxtımızda belədir, indi belə oldu. Nə oldu indi vaxtımızda belədir, bu nədir? Bu cür yanaşmalar yəni qeyri-professional yanaşmadır. Bu həyatın hər yerində rast gəlməyir. Hər yerində var, eynən bizdə də var. Amma müəllimlərimizin müdaxiləsi yox, işin inkişafına kömək ola bilər. Mən müəllimlərimizdən gözləyərdim. Facebookda orada bir status, burada bir status. Nə bilim, qara cürüb formada kimsə tənqid eləməkdənsə, bir müəllim bir kitabı keçir də, tədris eləyir. Sözsüz ki, hamıda bu bacarıq yoxdur. Olanlar bir kitabı normal şəkildə təftiş eləyib, problemlərini yazıb, bir məktub kimi nazirliyə göndərsə və yaxud da müəllifə göndərsə, inanın, buna hamının ehtiyacı var. Şəxsən mən müəllif olaraq həmişə ehtiyacım var ki, təkliflər gəlsin. Amma təklif gəlmir hansısa bir məclisdə, hansısa bir toplantıda, hansısa bir iclasda sənə görür. Şaməm kitab bizdə filan yerdə səhv var. İndi orada mənim imkanım olsa qeyd eləyərəm, yadıma götürə bilərəm, amma olmur axı. Bu, indi dərsliklərin də dərslik şöbəsi var Təhsil Nazirliyinin, müəlliflər var müəlliflərin özünə. Şəxsən mən öz karyeramda, inkişafımda bu cür formalaşmışam. Rafiq müəllimin dostluğum da elə yanaşıb. Kitabını oxudum, müəyyən bəyəndim, bəyənmədim yerlərdə. Bir rəy yazdım, nazirliyə göndərdim. Nazirlik də mənə rəyə görə axtardı. Sonra dedilər ki, sən müəlliflə tanış eləyəm. Müəlliflə tanış olduq, müəlliflə müzakirə elədik. Az da olsa bir faydam dəydi və sonra da həmin kitaba mənə rəyçi yazdılar. 2005 yoxsa 2006-cı ildə. Bunu da hər müəllim eləməlidir. Gücü satan müəllim eləməlidir ki, ümumi işimizə dəstək olaq, köstək olmayaq, yəni birbirimizin ayağını bastalamayaq. Səhvdir, xəta seçkisi yoxdur. İstənilən kitabı, istənilən etiraz eləyənlərə verirsən, yenə xəta olacaq. Onu da aradan qaldırmaq üçün pozitiv tənqiddən istifadə edib kömək olmaq lazımdır ki, yəni ortalığa daha samballı bir material çıxsın. Bir sözlə, münasibətləri tənzimləmək lazımdır. Vacib şərtdir. Və bunu səmimi eləmək lazımdır. Şəmil müəllim, bilirik ki, bu yaxınlarda yeni kitabınız nəşr olunub. Bir qədər əvvəl də elə bu mövzuda danışdıq. Yeni nəşr əvvəlki nəşrlərdən nə ilə fərqlənir? Yəni, adətən kitab yeniləyərkən nəyə nəzarət edirsiniz? Deməli, yəqin ki, söz bu Azərbaycan dili vəsaitimizdən gedir. Birinci, bu kitab artıq 15-ci nəşrdir, onu vurğulayım. Ardınca 2008-ci ildən çap olunur. 15 ildir ki, təqribən oxucuların, müəllimlərin, şagirdlərin sevimli kitabına çevrilib. İlk işimiz burada nədir? Yeni dil qaydaları, orfoqrafiya qaydaları, Dövlət İmtahan Mərkəzinin testlərində düşəcək, düşməyəcək, çünki öncədən alınan materiallar, yeniliklər əlavə olur. Birinci işimiz budur, yəni dilçiliklə bağlı olan yeniliklər, dərsliklərdə olan yeniliklər əlavə olur. Amma bunun innovativliyi oldu bu il. Hər mövzunun önündə biz QR kod yerləşdirmişik. Və həmin QR kod nəticəsində, məsələn, fail bəhbəsini keçirlər. İstənilən şagird bu QR kodu işarələməklə internetə girib həmin mövzunu bizim müəllimlərin izahında dinləyə bilər, video dərsləri izləyə bilər.
Bu müəllim dərsi izah eləyir, uşaq bəzən başa düşmür, çətinlik olur, amma yenə oradan baxanda bir fərqli yanaşma, fərqli izah ilə eşidəndə elə bilirəm ki, işin faydasını olmuş olacaq. Bu baxımdan əsas yeniliyimiz budur ki, dərslərin video yazılışı, bu da Mədəniyyət kanalından bircə layihəmiz idi. Hal-hazırda YouTube-da həmin dərslər yerləşdirilir və onu da biz bu formada şagirdlərimizə təqdim eləmişik, müəllimlərimizə təqdim eləmişik ki, bir də ucqar bölgələrimizdə insanlarımız daha çox əziyyət çəkir bu mövzularda faydalana bilsinlər. Amma ən əsas yenilik, dediyim kimi, qrammatik bilgilərin yeni qaydalara uyğunlaşdırılmasıdır. Maraqlı söhbət üçün təşəkkür edirəm. Çox müqəddəs bir işlə məşğulsuz. Çünki kitab çapı, bunun tədris olunması əslində kifayət qədər ağır, vacib və qudsal məsələlərdən biridir. Buna görə də təşəkkür edirəm sizə. Bir daha qeyd eləmək istəyirəm ki, Hədəf Liseyinin direktoru, filologiya üzrə fəlsəfə doktoru Şəmil Sadiq bizim qonağımız idi. Dərsliklərin problemlərindən danışdıq, bu problemlərin həlli yollarından danışdıq. Redaktor verilişi isə öz işini bu həftəlik yekunlaşdırır. Sonda qeyd eləmək istəyirəm ki, redaktor verilişini Real Televiziyası ilə birgə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi təqdim eləyir. Sözünüz, sualınız varsa, sosial şəbəkə hesablarımızda bizi tapın və ünvanlayın. Mən Kəmalə sizlə bu həftəlik sağollaşıram. Gələn həftə yenidən görüşərik. Hələlik.